Lütfüzadə həvəskarlar üçün 2026-cı il final turuna düşmüş 19-cu məsələnin həllinə baxırıq. Deməli, çən A vedrəsi ilə 30 dəfəyə, B vedrəsi ilə 36 dəfəyə tam dolur. Əvvəlcə çənə A vedrəsi, sonra növbəti dəfə B vedrəsi ilə su tökülür. Proses çən dolana kimi davam edir və sonuncu dəfə A vedrəsi ilə su tökərkən çən daşmağa başlayır. Buna görə B vedrəsi neçə dəfə istifadə olundu. Gəlin biz 30 və 36-ya bölünən ədəd, yəni bunların əkobu çənin tutumunu 180x qəbul eləyək. 180-i 30-a böləndə A vedrəsi 6x, B vedrəsi 5x qədər su tutmuş olur. Bunların cəmi elədiyi 11x. Yəni bunlar bərabər istifadə edildikdə 180x-i bölsək 11x-ə, bu deməli 16 dəfə düşəcək və qalıqda hələ 4x qədər dolmamış hissə qalacaqdır. İndi bu nə deməkdir? Yəni A və B vedrələri hər ikisi 16 dəfə istifadə olundu. Çən tam dolmadı, amma 17-ci dəfə artıq A vedrəsindən ora su tökəndə o çən həm dolacaq, həm daşacaq. Amma bizdən B vedrəsinin neçə dəfə istifadə olunduğunu istəyir. Təbii ki, 16 dəfə istifadə olunur.